Hayırlı Sport Info TV izleyiciləri, hər birinizi mən Elçin Cəfərov salamlayıram. Bu dəfə daha bir oyunun təhlili ilə bağlı qarşınızdayım. Azərbaycan Premier Liqasında ikinci tur çərçivəsində keçirilən Sabah Neftçi maçı. Oyundan öncə bu qarşılaşmaya diqqət çox böyüydü. Çünki Sabahın mövsümün əvvəlində etdiyi transferlər mövsümə hazırlığı yüksək səviyyədə keçməyi, digər tərəfdən Avrokuboklarda xüsusilə Aris və evdə Rapid Viyana komandası üzərində qazanılan tələbə, oynanılan futbol istər-istəməz bu oyuna marağı daha da böyük etmişdi və hər iki komandanın 6 xalı olduğunu nəzərə alaraq bu qarşılaşma həm də alınacaq bir 3 xalla və yaxud da qazanılacaq böyük bir qələbə ilə hər hansı bir komanda əlavə psixoloji üstünlüyü ələ keçirəcəkdir. Əslində qarşılaşmaya hər iki komanda oyunun əvvəlində özünüz də fikir verdiniz ki, əgər izləmişsinizsə, ilk 15 dəqiqə ərzində hər iki komanda meydançanın mərkəzində çox rahat keçirdi. Ona görə də oyunun haradasa 25-30-cu dəqiqələrindən etibarən komandalarda yorğunluq özünü biruzə verməyə başladı. Nə baxımdan verildi? Çünki birinci zonadan üçüncü zonaya uzun ötürmələrdə istər-istəməz mərkəzi keçməsən daha çox qaçmağa məcbur olursan və bu da geri dönüşlərdə müəyyən problemlər yaradır. Fiziki, əlavə fiziki gücün sərfinə səbəbiyyət verir. Bu baxımdan da ona görə yəni yorğunluq da hiss olmağa başlamışdı. Neftçi komandasında həqiqətən oyuncu sarıdan ciddi problemlər var. Çünki komandanın heyəti alternativli deyil. Komandada bir mövqeyə ikinci bir variant yoxdur. Çox çempionluğu oynayan komanda üçün bu mənfi aldı. Mən bunu xüsusilə bildirmək istərdim. Məcburiyyətdən təsəvvür edin, Mərd Çəlik sol cinahda oynayır və sol cinahda çox irəli çıxması Lavalla geri dönüşlərdə də onun müəyyən problemlər yaşamasına səbəb olurdu. Rəqibin xüsusilə Sabah komandasının mən deyərdim ki, Sabah 3-cü zonaya kimi çox normal gəlirdi, amma 3-cü zonada çox həyəcanlı görsənirdi və bu həyəcan sayəsində bir neçə gol epizodları var idi ki, bundan yararlana bilmədi paytaxt klubu. Hər halda fasilədən sonra təbii ki, bu hər kəs Sabahın gol vuracağını düşündüyü bir vaxtda yaranan əks hücumdan Lavalın ustalığı sayəsində Neftçi hesabda irəli çıxdı. Fasilədən sonra hər kəs tam fərqli bir oyun gözləyirdi. Çünki Sabah oyunu daha çox müdafiənin də meydançanın mərkəzinə çəkəcəyindən arxada geniş boşluqların yaranacağını düşünürdük ki, bizdə bundan da Neftçi maksimum şəkildə istifadə edə bilərdi. Amma qarşılaşmada əzmkarlıq, inatkarlıq, məğlubiyyətə etiraz göstərdi Sabah futbolçuları və yekunda vurulan qollarda gördük, yəni penaltidən vurulan qollardı. Təbii ki, hər birində də qayda pozuntuları var idi. Desək ki, qarşılaşmanın haqqı Sabahın qələbəsi idi. Burada yanılmış olarıq. Mən qarşılaşmanın haqqı məncə heç-heç idi. Amma futbolda daha çox diqqətli olmalısan. Futbolda hər an edilən bir kobud səhv komandanın məğlubiyyəti ilə nəticələnə bilər ki, bunu da biz Neftçinin oyunda etdiyi müdafiə xəttində, xüsusilə komanda müdafiə olunmada ciddi səhvlərə yol verdi ki, bunun da çətinliyini çəkdi. Komandada maçdan sonra əsas bu oyun burada qaldı, yəni oynanıldı. Sabah daha əzmkarlıq, daha istədi bu maçı. Baş məhçilərin toxunuşları da istənilən səviyyədə idi. Mən Sabahda xüsusilə İbrahim Əbanı çox, Abdullah Əbanı üzr istəyirəm, Abdullah Əbanı çox bəyəndim. Yəni təcrübəli futbolçudur müdafiənin mərkəzində.
həm irəli çıxışlarda, həm geri dönüşlərdə, həm mövqe sortalamasında müəyyən işlər gördü. Həqiqətən, yəni təcrübəli olduğu və hansı klublarda iştirak etdiyi zaten dünənki oyunundan da bəlli oldu. Amma bağ oyunun içərisində bəzən ikinci zonaya düşərək mərkəzə sortalamaq istəyəndə boşluq yaranırdı ki, bir müdafiə xəttində ki, bundan Neftçi bir iki dəfə bununla bağlı epizod əldə etdi, bu fürsəti boşa verdi, daha rahat dəyərləndirmək olardı. Qarşılaşmadan sonra Rege Kampın açıqlamaları məni daha çox bir iki kəlmə deməyə vadar edir. Rege Kamp yenə bütün günahı atdı futbolçuların üzərinə. Yəni, bəzi oyuncuları, məncə orada Kenny Saifla bağlı fikir səsləndirirdi ki, rəqibi aşağılamaq. Bu artıq çox qeyri-peşəkarlıqdır. Rəqibi aşağılamaq nə deməkdir? Yəni, belə çıxdı ki, yəni, rəqibi ciddi almırdılar. Rəqibi necə ciddi ala bilmərsən? Sabah mövsümün əvvəlində etdiyi transferlər, oynadığı futbol, yəni bunu Kenny Saifə izah etmək o dərəcəli çətin bir məsələ imiş ki, bizim də xəbərimiz yoxdur. Çox belə qeyri-adi açıqlamaları ilə gündəmə gəldi və futbolçuları yenə ön plana atdı. Biz xatırlayırsınız, Avro Kuboklarda bununla bağlı ciddi fikirlərimizi səsləndirmişdik ki, yəni Rege Kampın ən böyük mənfi cəhətlərindən biri futbolçuları günahlandırmaqdır. Futbolçuların üzərinə atır bəzi məsuliyyətləri öz üzərinə götürmür. Yəni bu maçda da yəni futbolçuları günahlandırmaq təbii bəllidir. Yəni mövqe seçimlərində ciddi səhvlər oldu. Elə penaltı epizodlarında da topa mübarizədə yanlış seçimlər nəyə gətirdi, çıxartdı. Hər birini izlədiniz. Amma oyundan sonra hər şey futbolçuların üzərinə atmaq, bütün məsələlərdə futbolçuları günahlandırmaq heç də baş məhcəyə yaraşan hərəkətdir. Və komandanın bir daha şahidi olduq ki, alternativi yoxdur və bu alternativsizliklə Neftçinin çempionluğu oynayacağını mən inanmıram. Çünki bu heyət sarıdan ciddi problem yaşana bilər. Çünki oyunun müəyyən bölümlərində dəyişiklik artıq özünü də orada göstərirdi ki, mütləq hansısa futbolcu yorulub, dəyişiklik edilməlidir. Amma heyətdə həmin o mövqeyini əvəzlə biləcək oyuncu profilləri yoxdur. Bu da istər-istəməz çempionluğu oynayan komanda üçün mənfi haldır və gələcəkdə hər bir şey ola bilər. Xəstəliklər var, zədəlilər var. Məsələn, bugün Donio zədələndi, məsələn, çıxdı oyundan. Donio'nu əvəzli edə biləcək, təbii deyə bilərsiniz, Belaruslu oyuncu var, sonra Gürcü gəldi, Arvalacı, yəni deyə bilərsiniz. Amma Donio'nun meydanda təbii ki, görsənmir, amma gördüyü qara işlər var ki, Donio'ya daha çox cinahlardan top gətirmək lazımdır. Donio'ya müdafiənin arxasından anidən atılan toplarla Donio'nu qol epizodlarına çıxarmaq lazımdır. Yəni, Donio'nun oyuncu profilinə yad bir sistemlə oynanır hazırda Neftçidə, Rege Kamp. Ona görə də Donio'da müəyyən işlər görür, amma o göz önünə gəlmir. Yəni, heç kim onu görə bilmir. Yəni, meydançada, tribunada onu rahat izləsən, Donio'nun müdafiəçilərlə necə özünə çəkdiyi, necə boş koridorlar yaratdığını biz şahid ola bilərik. Amma bir görüntüdə, ümumi görüntüdə bu nəzərə çarpmır. Yəni, bu oyundan sonra söyləmək istədiyim nədir? Neftçi çempionluğa oynamaq istəyirsə, heyətini yenə gücləndirməlidir. Həmin o mövqələrə səviyyəli əvəz edə biləcək oyuncular transfer etməlidir. Mütləq şəkildə, yəni transfer xatirinə transfer edilməməlidir. Mütləq şəkildə həmin o mövqəni həmin o mövqədə, məsələn, yarı müdafiədir, müdafiənin xüsusilə sol cinah müdafiəçisi bir Neftçidə yoxdur ki, yəni təsəvvür edin, orada sağ ayaqlı mərtəlik oynayır. Yəni bu istər-istəməz müəyyən bir problemlər yaradır. Yəni bu artıq vəziyyətin hansı formada olduğunu, Neftçi rəhbərliyinin aciz bir formaya düşdüyünü göstərir. Mütləq şəkildə transfer lazımdır.